Qubanın Mircə Məmməd kəndində yol nəqliyyat hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti, Quba rayon Yanğından Mühafizə hissəsinin yanğın söndürən xilas ediciləri dərhal hadisə yerinə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, 1948-ci il təvəllüdlü Mavik Ağa Kərimova məxsus Hyundai Santa Fe markalı minik avtomobili idarə etməni itirərək yol kənarındakı dərinliyi təxminən 6 metr olan suvarma kanalına düşüb və avtomobilin içərisində köməksiz vəziyyətdə qalmış iki nəfərin həyatı təhlükə altındadır. Yanğın söndürən xilas edicilər müvafiq xilas etmə vasitələrindən istifadə etməklə sürücü Mavik Ağa Kərimov və sərnişini 1953-cü il təvəllüdlü Leyla Ağa Kərimovanı avtomobildən çıxarıb xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər.